Bulin yayında meşələrə ciddi ziyan dəydi. Vətəndaşların ehtiyatsız davranışları nəticəsində müxtəlif bölgələrə aid meşələrdə yanğın baş verdi. Hektarlarla meşə fondu sahəsi zərər gördü. Hazırda ting ekmək və toxum səpməklə həmin ərazilər bərpa edilir. Yayda şimal bölgəsinin meşələrinə ciddi ziyan dəydi. Təkcə Quba rayonunda 300 hektara yaxın meşə sahəsi yandı. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə həyata keçirilən kampaniya çərçivəsində bu meşələr də bərpa olunur. Vərvərə kəndi ətrafında meşə fondunun yanmış hissələrində ümumilikdə 3 hektar sahəyə bölgənin torpaq iqlim şəraitinə uyğun ağacların toxumları səpilib, eləcə də tinklər əkilib. Həmin bu tinklər əkilən tinklərdə təbii ki, onlar elə yerlər var, damcılı su suvarma şəbəkəsi ilə təmin olunur. Amma meşə ərazilərində təbii ki, biz bunu təbii bərpayına kömək məqsədini edirik. Sonra bir neçə kilometrlər ərazilərdə müəyyən çəpərləmə işləri yaparlar. Bu çəpərləmə işləri də meşə bərpa tədbirlərinə kömək məqsədi daşıyır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkilatçılığı ilə Şahdağ Milli Parkının Qəbələ bölməsinin bu meşə bəyliyində də bərpa işləri görülür. Ağac əkinində Milli Parkın, eləcə də regional meşə təsərrüfatının yerli icra orqanlarının əməkdaşları iştirak ediblər. Ərazi əvvəlcə əkin üçün hazırlanıb. Sonra yerli şəraitə uyğun mindən çox göyürüş, ağcaqayın ağac əkilib, eləcə də toxum səpilib. Toxumlar, demək, bizim Milli Parkın ərazisindəki ağaclardan yerli ağaclardan yığılmış, əkinə götürülmüş göyürüs ağcaqayın ağacları isə Qəbələ Regional Meşə Təsərrüfatı İdarəsinin tinkli sahələrindən çıxardılıb və həmin ağacların tam bizim bu iqlimə uyğun olduğu üçün burada bərpa işləri aparılır. Yayda yanğın baş verən meşələrin bərpası qarşıdakı günlərdə də davam etdiriləcək. İndiyə qədər 800 hektar ərazidə 600 mindən artıq ağac tinki əkilib. Elnur Teymurov, Əli Səmədov, Səbuhi Vaqifoğlu, AzTV Xəbər.